Biz insanlar çox unutqanıq. Bəzən təhlükə bizə çox yaxın olduğu halda onu unuduruq və ya görməzdən gəlirik. O vaxta qədər ki, bizə zərər verənə qədər. Belə bir təhlükə sükuta bürünmüş halda bizə yaxın qonşuluqda Ermənistandadır. Çernobıla bənzər bir atom elektrik stansiyası Metsamor təkcə bizim ölkə üçün yox, bütün Qafqaz və Orta Şərq ölkələrinin bəziləri üçün böyük təhlükədir. Metsamor atom elektrik stansiyası indiki Ermənistanın paytaxtı və bizim qədim torpağımız olan İrəvanın 36 kilometr qərbində Metsamor şəhərində yerləşir. Bu atom stansiyasının istehsal etdiyi enerji Ermənistanın elektrik ehtiyacının 40%-dən çoxunu təşkil edir. Stansiya Türkiyə sərhəddindən 17,5 kilometr, İran sərhəddindən 60 kilometr, Azərbaycan sərhəddindən 75 kilometr, Gürcüstan sərhəddindən isə təxminən 120 kilometr məsafədə yerləşir. Metsamor SSR rəhbərliyi tərəfindən 1969-cu ildə tikilməyə başlanılıb və 1976-cı ildə istismara verilmişdi. Stansiyanın tikilməsi zamanı SSR alimləri onun Ağrı dağı tektonik zonasında yerləşəcəyi üçün buna qarşı çıxmışlar. AES-in birinci enerji bloku 1976-cı ildə, İkincisi isə 1980-ci ildə istifadəyə verilib. 1983-cü ildə AES-in 3-cü və 4-cü enerji bloklarının tikintisinə başlanılsa da, 1986-cı ildə Çernobıl AES-də baş verən qəzadan sonra bu proses dayandırılıb. Metsamor, Sovet İmperiyasının nüvə ambisiyasının kölgəsində qurulan, bu gün isə unudulmuş bir kabusa çevrilən atom elektrik stansiyasıdır. İnşa edilərkən bu obyekt Sovetlərin texnoloji qələbəsi hesab olunurdu. Amma indi o bir radioaktiv təhlükədir. Köhnə, qorumasız, zəif və potensial olaraq ölümcül. Metsamor zəlzələ zonasının tam üzərində yerləşir. 1988-ci ilin dekabrında baş vermiş 7 bal gücündə Spitak zəlzələsində ciddi dağıntı və itkilərdən sonra stansiyanın fəaliyyəti dayandırıldı. Ancaq çox keçmədi ki, susqun təhlükə yenidən oyandı. Bu reaktorlar dizayn baxımından Çernobylla eynidir. O faciəni xatırlayırsınızmı? Sovet hökumətinin susduğu, radiasiyanın isə hər yeri işğal etdiyi bir səhər. Metsamorda da bu ssenari mümkündür. Bu, sadəcə bir ölkənin problemi deyil. Metsamor sərhəd tanımır. O, ətrafda yaşayan milyonlarla insanın həyatını sual altında qoyur. Avropa İttifaqı bu stansiyanın Avropanın ən təhlükəli nüvə obyektlərindən biri olduğunu bildirib. Amma Ermənistanın enerji ehtiyacçıları bu çağırışlara cavab olaraq yalnız bir söz deyir: gözləyin. Əgər birdən qəza olarsa, nə baş verər? Radiasiya küləklə ətrafa yayılacaq. Yaxın ətrafda yaşayan minlərlə insan evakuasiya ediləcək. Torpaq, hava və su zəhərlənəcək. Belə bir ssenaridə tək Ermənistan yox, bütün qonşu ölkələr Azərbaycan, İran, Türkiyə və Gürcüstan böyük zərər görəcək. Bu sadəcə bir qəza deyil, bu həyatın silinməsidir. Metsamor dünyanın ən etibarsız atom elektrik stansiyalarından biridir. Metsamor bir stansiya deyil, o unudulmuş və susmuş bir təhlükədir. Əgər Metsamorun fəaliyyəti dayandırılmasa, bir tədbir görülməsə, Çernobyldakı hadisə təkrarlana bilər. İnşallah, ümid edək ki, Çernobyldakı hadisə bir daha təkrarlanmaz. Hələlik.